Selam aziz ve hürmetli dostlar. İcazə verin, mən dostlardan bir çoxunu qonaq çağırım. Nədən isə bu gecə? Bugün icazə vermiş ki, mən ehtimalən şikayet olunubdu. Hər halda mən buradan başlayayım, bir tədad dostları qonaq çağırım. Yəni, özür istəyirəm, dəvət edin, təşrif gətirsinlər otağa. Dostlar, bugündən biz ömür olursa və səadətimiz olursa Vətən Halvası adlı kitabı yazarla birlikdə oxuyacağıq və onun üstündə danışacağıq. Həm açıqlanacaq əslində kitab, həm onun sözcükləri ilə tanış olacağıq, düşüncəsi ilə tanış olacağıq, yazarın özü ilə tanış olacağıq və dünən mən bu kitaba görə istirdim bir tanıtım fəqət geçsin. Orada danışırdım. O danışıqlarda qəsdim fəqət buydu kitabı tanıdam. Yəni deyəm ki, kitab oxumalı kitabdır, oxuyun. Amma bəzi qonular gəldi zehnimə, sizlər də orada araya qoydum. Onlardan biri buydu ki, biz hər taza bir türkü kəlmə ki öyrəşirik, bunu fars kəlmənin yerinə, fars sözünün yerinə qoyuruq zehnimizdə. Zehnimiz yavaş-yavaş farslıqdan uzaqlaşır, İrançılıqdan uzaqlaşır və Azərbaycançılıq türkçülüğa doğru gedir. Bu kitabı ona görə istirdim tanıtdıram ki, bu kitab əvvələn türkçədir. İkinci, türkcə bəzi sözlüklar düzəldib yazıbdır, bəzi sözlər yazıb düzəldib ki biz onları məsələn bir 20 il, 30 il, 50 il bundan qabaq kamilən işlədirdik bir çoxun, amma məsələn bir iki yerdə işlədirdik, qalan yerlərdə ondan işlədəmirdik. Məsələn bir kəlmədən biz normalda fail düzəldirik, məful düzəldirik, məkan adı düzəldirik, şəxs adı, adam adı düzəldirik, yercöy adı düzəldirik, beləsi, yəni çoxlu adlar çıxadırıq və onunla da icazə buyurun görüm qonağımız əlbəttə mən bilmirəm niyə buradan təşrif gətirdilər, lütfən təşrif gətirin Eldar bəy şeyə, Instagrama, orada mən sizi gözlürəm. Sağ olun. Ərz edeyim ki, onu danışırdıq ki, bu kitab həm türkçədir, həm gözəl kəlmələrdən istifadə edibdir. Kəlmələrdən çalışıbdır ki, feil, fail, məf'ul, nə bilim, zaman, məkan, filanca düzəssin və taza kəlmələr qoysun, əski türkçəmizdən istifadə edəyək ya yeni türkçələrdən Azərbaycan Cumhuriyyətində, Türkiyədə və öbürsü türk məmləkətlərdə istifadə edərək türkcədən bir elmi dil çıxatsın. Yəni bizim Güney Azərbaycan, bilirsiniz, türkcə dünyanın elmi dillərindən biridir. Elm və fəlsəfə oxumaq, irfan oxumaq dilidir türkcə. Amma təəssüflə biz İranda, dostlar, şey eləməmişik. Mən görürüm ki, qonağımız təşrif gətirdi ya yox. Mən burada görmürəm, amma görək yazsaq Eldar bəyi bəlkə gətirə bilərik. Eldar bəy Güneyli əgər mən Eldar bəyi görmürəm. Aha, gördüm burada. Online-dadır, canlıdadır. Bəli, Eldar bəy, mən sizə dəvət göndərdim. Yol, əgər gəlməsə sizə lütfən bir səlam yazın. Onun üzü ilə mən sizə bir əsfəndik yazsaz, mən onun üzü ilə sizə xəbər verirəm. Ki təşrif gətirəsiniz otağın içinə.
Mən hala İldar bəydən. İldar bəy, mənim invite-ımı qəbul eləməmisiniz? Bir salam yazın, yenidən sizi çağırın. Çünki o zamanacan ki yazmaya sizi çağıra bilməyəcəm. Hər halda dostlar, bu çox önəmlidir ki biz türkcə oxuyaq, türkcə düşünək və türkcə nə deyirlər? Düşünək. Bu haqda çoxlu kitablar var əlbəttə, çoxlu hörmətli və saygın yazarlarımız var. Tamam. Bir daha göndərdim. Tamam, tamam, çox gözəl. Aha, gözəl, gözəl. Düz, doğrudur, okey. Səsinizi bir imtihan eləyək. Salamlar, səs gəlir. Salam aleyküm, Eldar bəy, xoş gördük, yaxşısınız? Çox sağ olun, təşəkkür edirəm. Məni Kamil görürsünüz, ya Kamil görürüm, okeydir, okeydir, Kamil okeydir. Bəli, okey, rahat dayanın, nə siz nədir rahatsız, o cür oturun. Bilirəm sizin omurqaza, yəni o farsça fəqərat deyirlər, ona əməl olubdur. Onun üçün rahatlamanız çox mühümdür. Oldu. Xoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm. Var olun, sağ olun. Biz dünənləri mən sizin kitabı bir qrupda yaymışdınız İsrağa gün. Oradan indirdim, başladım, oxudum, çox xoşum gəldi. Sonra dedim ki, mən bu kitabı mərif eləyim, dostlar oxusunlar. Qəsdində yox idi ki, bunu məsələn uzun mərif eləyəm. Amma söz sözü nəmənə də bezi çəkdi, gətirdi. 3 saat olubdu dünən danışdığım. Sonra sizi gördüm. Təşrif gətirdiniz, bərabər biraz danışdıq və elə orada təsmin tutduq ki, bu kitabı bərabər oxuyaq canlıda. İndi bu kitabın adı Vətən Havası. Çox da bir gözəl şey var, cildi var. Cildin həsrət körpüsüdür ki, ortadan sınıbdır. Vətən özü də sınıbdır. Yəni o kəlmə ki, yapışıq olur. Bəli, dostlar görürlər buradan. Buradan görürsünüz, o körpüdür. Körpü də ortadan sınıb. Vətən sözü də ki, yazılıbdır. O da ortadan sınıbdır. Yəni vətənin biraz bu tayında, körpünün bu tayında, biraz o tayında. Yazar, özün görürsünüz, yazarın özü də buradadır, Eldar Cüneylidir. İndi dostlar, Eldar Cüneylinin çoxlu qələmi ilə, imkanı ilə kitablar yayılıb, yazılıbdır, yayılıbdır. Və bir intellektual, yəni bir ziyalı, bir aydın ailədən gəlir. Mən bu ailənin kitablarından göndəriblər, oxumuşam. Bir neçəsin əlimə gəlibdir, şeirdən, hətta farsça yazılar var. Farsça kitabı var, onu da oxumuşam. Amma nə deyirlər, iftihar oldu, bu gündən başlayaq, bu kitabı kəndisi ilə oxuyaq, özü ilə oxuyaq. Bu da Eldar bəy Cüneyli kimdir? Özünün dilindən eşidək, görək ki kimdir? Buyurun Eldar bəy. Çox sağ olun, təşəkkür edirəm məni dəvət etmədə. Birinci dinləyicilərimizi, bütün Azərbaycan soydaşlarımızı buradan salamlayıram. Saygılarımı hamısına sunuram. Bəli, dünəndən söhbət elədiniz. Mən bildiyiniz kimi neçə günü də yataqdaydım. Yəni, dediyiniz kimi ağır əməliyyat keçirmişəm. Məcbur yataqda olmalıyam. Neysə, başıdan mənə bir link gəldi. Həmin dedi, dur, bu linki açıb bax. Açdım, gördüm. Siz danışırsınız və sözcüklərindən anladım ki, əcəba deyəsən, mənim kitabımdan söhbət gedir. Biraz baxandan sonra, təbiidir, bu sözcüklər üçün sizin qulağınıza birinci dəfədir dəyir. Bunların tələffüzü də biraz zor olur. Xüsusən biz ərəb alfabesində bu ödü, udü, üdü, ondan sonra odü, ödü, bunları doğru düzgün tələffüz etmirlər. Onlar yerində bu önəmli bu U məsələsində və Ö məsələsində O. Bu ikisində doğru düzgün tələffüz olunmayanda söz mənasını dəyişir və başqa bir anlamdadır. O
ortaya çıxır. Neyse, mən biraz qulaq astım, gördüm ki, özünüz də etiraf edirsiniz ki, bacardığım qədər oxuya bilirəm. Neyse, dedim, indi burada hər kəs olsa mənim də kitabımdır, ya hər kəsin kitabıdır, yardımcı olmaz orundayam. Özellikle o düş məsələsində, tamam dedim, qatıldım və yazdım, siz həmin məni gördünüz. Doğrusu, dünən bizim evimizdə də qonağımız vardı, mən eləyə bilmədim. İndi oturduğum yerində sizinlə söhbət edəm. Getdim mütfaqda, getdim o yanda, bir yanda qaranlıq yerlərdə sizinlə danışdım. Neysə, çox təşəkkür edirəm. Siz bu yazını xalqınızla paylaşırsınız. Nazım Hikmət demiş, mən yazmasam, sən yaymasan, nasıl çıxar qaranlıqlar ışığa? Təbii ki, hər kəsin əlindən bir iş gəlir. Mən o qədər gücüm vardı, bu sahədə oturub çalışmışam. Əlbəttə gücüm qədər. Siz də sağ olun ki, bu yazıları xalqınızla paylaşırsınız. Yəni, ən böyük demək olar, işi burada siz görürsünüz. Yəni, mən yazmışam, bəlkə də bu qalıb web saytında qalıb, ya orada burada qalıb toz da basa bilərdi. Amma sizin bu işiniz çox dəyərli bir işdir. Bunu bilmirəm, nəzur qiymət verim mən. Sağ olun, var olun, təşəkkür edirəm. Buyurun, davam edin. Buyurun, siz nə istəsəz, mən sizin qulluğunuzda varım. Yox, mənim sualım buydu ki, Cüneyli kimdir? Eldar bəy Cüneyli kimdir? Mən 1959 veya... Siz cevap vermemişten dostlar bir önemli sual soruşurlar. Dostlar, mən kitap telefon nümrəmi koydum. Siz bunu əgər WhatsApp'dan, elbette Telegram'dan xüsusən göndersəz istəyizi. Kitabın Latincəsinin və Ərəb əlifbasının hər ikisi məndə var. Sayın Eldar Bey Latincəsində dünən göndəriblər. Mən dostlara göndərdim. Hər kəs istəsə burada yazırlar. Kitabı oradan görə bilərsiniz. Hətta web lazıma da bugün yüklərəm, çalışıram oradan. Oradan da indirə bilərsiniz. Əlbəttə, Eldar Bəycinin özlərinin web saytları var. Mən bugün gördüm. Vətən Havası adında. Orada da indirmə bulur. Eldar.guneyli.com orada latincəsi görünür. Sonra bir /ir də vuranda İran sayt tərəfi gəlir. Üstəd orada vardı, dil bölümünə geçsən, hər hansısını açsan dil bölümünə geçsən, onun karşısına... O bölümdə o şeydə tapılacaq. Çox gözəl. İndi Eldar bəy kim? Mən bağışlayayım, bu kitab haqqında bir qısa məlumat versəm yaxşı olar. Ora gələcəyik. Əvvəl Eldar bəydən başlayaq, sonra yavaş-yavaş gedək. Mən 1338, əlbəttə 37-dir, amma o zaman bildiyiniz kimi şəxsiyyət vəsiqələrinin yaşınasnamələri həmişə gec alırdılar. Amma şəxsiyyət vəsiqəsinin yaşınasnamədə yazıldığı 1338, latin miladıca 1959-cu il doğumu Mərən bölgəsində yuxarı Dizə kəndində anadan olmuşam. İbtidai təhsilatımı Dizə kəndində bitirmişəm. Sonra Mərəddə orta təhsilimi almışam. Sonra Tehranda Müştəmək Pezeşkiyyə Taliqanı adlı Quzərnamənin yanında, Səttarxunda, şəhri arada 5 il çalışmışam. Ondan sonra təzyiqlərə məruz qalaraq vətəni məcbur tərk etmişəm. Tamam. İndi 38 ildir Almaniyada yaşayıram. Dedi, fiziki olaraq burada da yaşasaq, biz fikrən və zihnən vətənimiz və xalqımızla yaşayırıq. Bu sahədə də əlimdən gələn qədər yazıb pozub Milli Güney Azərbaycan Milli Hərəkatında da bir siyasi fəal olaraq həmişə iştirak edib və öz gücümlə, yəni gücüm qədər deyə fəaliyyət etmişəm. Ailə haqqında da
biraz buyursanız, ben eşittiğim kadar sizin büyük kardeşiniz, Allah rahmet eylesin, o da büyük yazar, şair ve siyasetçi, düşünür, stratejist bir ada düşünce sahibiymiş. Onların da hakkında bir öz yazılarınızın da hakkında, kitaplarınızın da hakkında bir tozif verseniz. Değerli kardeşim Baltacı Araz adıyla tanınan 1332 Güneş ili 1953 miladi ilinde ile mən olduğum Yuxarı Dizə kəndində, Mənən bölgəsində doğulub. 1900 ya Güneş ilini deyim ki 1354 ildə Türkiyəyə gedib Mimar Sinan Üniversitesində arşitekt üzerine eğitim alıp demek inkılabın tam günü yani bunlar İran'a gelirmişler. Serhat diye de Türkiye'de serhat bağlanır. Ne var? Rejim değişir. Orada bir 7-8 saat saklıyorlar. Gidiş geliş olmuyor. Ondan sonra serhatlara açırlar. Demek ola inkılabın günü İran'a yani eğitimin, təhsilini bitirip İran'a qədəm qoyur. O da yani bu təzyiqlərə məruz qalmaq dolayıyla məcbur vətəni tərk edib və demək olar didərgin düşüb burada yaşadı. 2012-ci ildə təəssüflə ürək infarktı keçirərək eyni zamanda ki yazırdı. Gece saat 2'de bizimle sağollaştı. Gece saat 12'de. 2'de hayat yoldaşıyla yüz yüze gelirler. Deyir, elimdeki yazımı da kurtarım. Sonra cevap yatacağım. Saat 5'de kompüterin keyboardu elinde olarak oturduğu yerde dünyasını değişir. Kurtulandan sonra yıkılır yere yoldaşı səsini eşidir, gəlir, amma təəssüflə döşülər gec yetişdi, heç bir iş görünmədilər. Baltazar İranda olarkən hüdudən 10 dənə kitabı var idi. Bəziləri irad tuturlar ki, 10 dənə kitab necə ola bilər yazsın? Hər halda kitab var, indi əlinizdə olan kitab 2 dənəsi hərəsi 500 səhifədir. Bu kitabı 3 yerə bölsən, iki tane kitabı herhalde üç yere bölsen altı kitap olur. Şimdi kalıp da kitabın kalınlık ve nazikliğine. Neyse onlar Sipah Pasdaran eline geçip orada yandırıldı ve ona göre de mecbur oldu İran'da kalınmasın. Burada geldi altı tane kitap yazdı. Burada demem lazımdı. 1999. yılın sonlarında ben Hizbi Komünist Kacerlerinin Mensuri Hikmet'in şahesinin komite merkezinin birisiyle eşlikte bir mübahisemiz oldu. Ben öz Azerbaycan düşüncesiyle bu düşünce dedim ki Azerbaycan'ın istiklali Azerbaycanlının nefrinedir. İran'da kalmağı Azerbaycan'ın zararınadır. Yani ben istiklalçı birisiyim. Bir yetti dedi ki, eğer Azerbaycan İran'dan ayrılırsa biz Firdevs'in Şahnamesini çap edip pulsuz koltuğu, İran milletin koltuğuna koyup Azerbaycanlı'nın değerini soyduruz. Neyse geldim ben kardeşimle bir sohbet edelim. Dedi olmaya sözü ters kalmışsam. O cümle işmeni dedi onu işletmirem. Anlamı buydu ki olmaya sözünü ters kalmışsın. Dedim ki davet edin gelsin burada. Özünden işe neyse zenginleştim geldi. Dedim ki adı takma adı Emin'iydi. Dedim Emin Bey dünen aile problemim var idi. Ya eşite birisiyle narahatçılığım var idi. Ne için dünen agresiviydin? Dedi ki agresiv değildim. Dedim ah o söz işte dedin ürettin dedim. Dedi, bəli, ürəkdən yanı, ürək sözümüdür dedim. Neyse, Baltazar Araz bir baktı, o Farslar deyirlər cevabı əhməqin xamuşist.
Yani bu tür adamlara da o tür kırmızı kırmızı sözü diyene cevap vermezdir. Herkes öz işinin dağılsıcıdır. Biraz soğuk yanaş ki, biz bir saatin sonra durduk çıktık. O evine ben geldim tezden Atazaraz'ın evine. Neyse, bana dedi ki de 6 tane kitap içi yazmışım, onlar götürüşüm. Öz dəhs xəttiyle yazıbdı. Təəssüf ki, niqadımdan çıxdı, burada dəyəri. Eləyə biləm gələcək günlərdə onu əlimə götürüm, sizə götürüm, hətta bir iki səfədə oxuyum. Mən gəldim, beşini tapdım, birini tapamadım. Dedi, biri vardı. Dedim, qardaşım, mənə verdiyin kitablar bunlardı. Dedi, yox, yazan mənə mən bilirəm. Neysə dedim, indi budur. Bundan başqa bir şey tapamadım. Həyat yoldaşından soruşdu, otkolun haradadır? Biz bilmirik nədən otkolun istir. Yoldaşı göstərdi harada olduğunu. Getdi otkolun götürsə, o deyə fəndiyyətdən filandan, neysə bu yox oldu. Biz birazdan ikimiz bildiyimizə dedik ki, bu nə oldu, hara getdi? Həyat yoldaşı, yəni qardaşım xanımısı, dedi ki, dur, yəni getdi, zevzəmiyi baxışır, o hara getdi? Getdim, gördüm kitabları, o açıq, açıq buzur bu formatda yerə, o ortaları açıq qalsın ki, ot tuta bilsin. Biraz da torbada yazıları vardı, onları da töküb üstünə yandırır. Dedim, nə işdi, niyə bu işi gördün? Dedi, o sözün qarşısında mən heç bir zaman qoymaram, düşüncəm fars xəzinəsinə girsin. O gündən etibarən gəldi, birinci kitab o uyğarlaşının, uyğarlar kitabın içində 252 dənə bəndi var, hər bəndə 5 misrəli. Birinci o kitabı yazdı, kiçik bir kitabıdır. Sonra Otay Butay Vətəndir adlı bir kitabı başladı, sonra da onunla paralel. Mən o zaman bu yazılar məndən də kitaba qoymuşam. Azərbaycan hamili, inqilabəs. Doğrusu biz hər şeyi farsa düşünüb, türkə düşünüb onu tərcümə edirdik. Əslində mən gələ onu Azərbaycan abəstəni, inqilabəs yazmış olardım. Çünki onları mən səhv eləmişəm. Əlbəttə dünyasını dəyişəndən sonra. Büyol. Neysə, o zamandan başladı, 2000-ci ilin əvvəllərindən başladı, 2012-ci ilin iyun ayının 25-də ürək infarktı ilə dünyasını dəyişdi. Amma heyf oldu, çox-çox yazıları həm İranda əldən getdi və həm burdakıların 5 dənə kitabı əldən getdi. Amma indi o kitab üçün mənlə qalır, onu mən indiyəcən edit edib yazmamışam. Amma o yazılar ki, Güney Azərbaycan Milli Hərəkatı üzərindədir. Onlar sizin də əlinizdədir. Onlardan 10 Z Latin qrafik əlifbasında çap elədim. 70 Z, Z deyəndə ki, 4 dənə kitabdır da. Ərəb qrafik əlifbasında çap elədim. Hamısı gedib də əlimdə qalmır. Və bildiyiniz kimi elə özünüzə nəzir yollamışam, onu siz eləyə bilərsiniz, özünüz deyəsiniz. Amerikadan tutdu bütün məmləkətlərə mən postuna tanıdığım adamların hamısına göndərmişəm. Bir də İmirazərin 69-cu il münasibətinə ki, Köln şəhərdə törən tutmuşlar. Orada pardon masa qoydum, öz tanıdıqlarıma erkim geçənlərə verib çap pulunu aldım. Fazla yox. Amma çoxu da masa üstündən götürdü. Əlbəttə bu kitabları biz nəzir deyirlər, pul üçün çap eləməmişdik və o niyyətimizdə yox idi. Hüdudən 4000 euro almam, yəni ondan biz 380 euro Köln şəhərində biz aldıq. Onun dışında kitabları biz əlimizdən gələn qədər Güney Azərbaycan Milli Hərəkatının isimləri ki, tanınmış faallara gücümüz qədər getirdik. Çox sağ olun. O kitablardan biri də, onlardan biri də mən idim, bu iftiharım oldu ki, kitabı siz öz xərcizlə həm çapının pulunu vermişsiniz, həm oradan gəlməsinin, həm də Almandan Kanadaya göndərmək postunun pulunu verib mənə göndərmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Böyük-böyük, nə deyərlər, işdir. Milli borcumuzdur. Yəni biz
Belə düşünürlər ki, biz Avropada gəlmişik başqa cür yaşamağa, şəxsi yaşamnamıza. Xeyr, biz didərgin düşüb gəlib burada qalmışıq. Mən 40 ildir buradayım, 40 ilə yaxındır. Ailəmi görməmişəm. Kim ailəsindən uzaqlaşar? Bura gəldiyimizdə də xatırda olsa internet təzə çıxıbdı. Biz qabaqca çox çətinliklə ailə ilə əlaqə qurmaq danışa bilirdik. Və bu müddətdə də bütün vücudumuzla Güney Azərbaycan Milli Hərəkatının gəlişməsində, ileri getməsində gücümüz qədər öz payımızı vermişik. Bu qədər, yəni hər kəsin özünü... Təşəkkür edirəm, var olun. İcazəsində mən bu kitabı başlayayım, əvvəlində biraz oxuyaq. Vətən havası, Eldar Cüneyli yazan. Dostlar, bu kitab cildinə, cildin eşiği ilə dalısının tərəfi 135 səhifədir. Mən bu kitabın bəzi yerlərin ki, savadım çatır, onları oxuyayım. İkinci səhifə ya üçüncü səhifəsində, yəni cildidən sonra birinci səhifədə vətən havası çalınırsa, demək o vətən bir gün öz bağımsızlığını əldə edəcək. O tay bu tay birləşəcək, böyük Azərbaycan qurulub, ardından da ulu Turan qurulacaq. Bu bitik Güney Azərbaycanın bağımsızlığına sonulur. Eldar Cüneyli, Almanya. Burada web saytı var dostlar. Hər kəs istəsə www, istərsiz yazın. www.eldar, nuxta əlbəttə, nuxta, Eldar, E, ingiliscə deyirəm, E-L-D-A-R, orta xətt, yəni aşağı xətt yox, orta xətt, Cüneyli, Cüneyli .com/parantezin o şey mümeyyiz IR İran şeydi, əlamətidir, 221. 221 tarixdir dostlar, o adresdə deyil. Əsərin adı Vətən Havası, dünən də bunu demişik, yazar Eldar Cüneyli, bitik düzənləyən Aynaz Sarablı, yazı düzənləyən Həbib Sasaniyan, parantez içində, dırnaq içində yaxamız. Parantezə dostlar, indidən bunu yazdığımızda dırnaq arası deyirlər. Elə o parantez əvəzinə dırnaq deyək. Qrafislə ortografi düzənləyən, ortografi əlifba yazısı. Onu düzənləyən şey, məsələn, ərəb əlifbasında dediğimiz ki, neçə dənə səs doğru çıxmır. Ədi, edi, odu, üdü, daha nədir? Bula, bir çox səslər doğru çıxmır. O doğru çıxmadığı üçün onları üstünə bir əlamətlər qoyublar dostlarımız ərəb əlifbasının üstünə. Onunla yazıblar. Hər halda qrafislə ortografi düzənləyən Taymaz Haray, çap Alman 2021, sayı səhvə 132. Yəni mindən 132, min olmadığı üçün 32. 132. Dedox cildinə 135. Yayınlayan Vətən Yayınlar qrupu, ondan sonra kitabın içindəkilərə getirir. Yəni mövzu, farsı deyirlər mövzu, ona getir listi, fehresti, fehrest deyirlər, ha, İranda fehrest deyirlər. Ondan sonra getirir 5-ci səhifəyə, əgər istibah eləməsəm, müqəddəmiyə, başlıq. Eldar bəy, əgər sizin başqa sözünüz olmasa, keçək bu başlıqdan başlayın oxuyaq. Niyə? Bir iki kəlmə burada mən dinləyicilərlə, soydaşlarımızla bir sözü paylaşmaq istərdim. Yuxarıda ki, oxuduz o kitabı kim düzənləyibdi, bunlar hamısı. Bu kitabı mən düzəltməmişəm. Kitabı düzənləyən Sarablı kim idi? Baxın. Aynaz Sarablı. Aynaz Sarablı. Kitabı düzənləyən odur. Mən yazıları Word formatında göndərmişəm. İstəmirəm deyəm, Aynan Saraplı və ya Taymaz Haray haradadır. Yerləri əmniyyət baxımından lazım deyilər. Mən yollamışam, bunları hər şeyini onlar düzəldiblər. Burada ki, deyirəm, qrafislə ortografı düzənləyən, o da kitabın cildini qrafistin etməsini, yəni kitabın cildi düzeltmesi filanı. Bunlar hamısı benim dışımda olubdur. Kitapta her hansı bir yanlışlıklar varsa bu nasıl deyirler
amatör formatındadır. Bu çaphanaya getmibdir. Burada da nədənin çaphanaya getməsini istəmirəm, canlı burada yayılsın. Bəzi məsələlər olubdur ki, pul da verilib, amma təəssüflə sözü ki verdilər 2010-da, 2021-də bu kitab çap olacaq, çap pulu da verilib, hər şey verilibdir. Təəssüflə çap edən adam daha yoxdur, ortada deyil. Amma ondan artıq da istəmirəm açam, bu cür də qalmayacaqdır. Bu çaphanaya, çaphana bunu tökəcəkdi, o çaphana öz formatına Word-unu. Orada bu düzəliş veriləcəkdir kitabça. Bunu mən yalnız dedim ki, mənə PDF-ini göndərin. Mən PDF-ini kitab çap olana qədər internetdə qoyum, bəlkə birisi götürdü. Mənə PDF-i bu formatda gəlib mən qoymuşam. İçində hər bir yanlışlığı ola bilər. Geçən gün siz xına məsələsinə toxundunuz. O bizim gözümüzdən qaçıbdı, xına yazılıbdı. Çünki, baxın, mən yazar olaraq, o söz mənim əzbərimdədir. Yazımda... Həli ki, gələk olar, olar kitabda, hər kitabda, belə 10 nəfər də onu edit eləsə, kitablarda gələt olar, məqalərdə gələt olar, o həmiyyidir, tayk ediyəndə gələt çıxır. Ona görə istədim deyəm ki, hər bir yanlışlığı nəzərdə tutuq, bu kitab çapa gedəndə təbiətən ki, orada bunu redaktə eləyəcəklər, korrektur eləyəcəklər hər şeyini, ondan sonra çapa gedəcək. Hətta bunun ortografi, fontu da mümkündür dəyişək. Bunları mən düzətməmişəm. Mən yazmışam, vermişəm, bunlar hazırlanıb mənim əlimə gəlir. Tamam, çox sağ olun. İndi başlayaq başlığı, buyurun oxuyun, sizin səsinizlə kitabı oxuyaq. Oldu. Yəni, indi ərzə edəyim ki, hududən 25-26 dəqiqədir ki, buradan getmişik. Bir yarım saatdan 5 dəqiqəcə çox... Siz hər vaxt yoruldunuz, mənə xəbər verərsiniz əslində. Yoruluram, amma mənim döşkülərim mənə deyiblə bir saatdən fazla otmaq icazən yoxdur. Tamam, istisna olaraq siz bir saatda bu gün bağlayın, amma gələcək günlərdə... çalışaq 45 dəqiqə filan olsun, tamam, çox tamam. Olmasın, 45 dəqiqə. Tamam, buyurun. Oldu. Başlıq. Mənim yazqacım, dırnaq arası qələmim özgə dilində yox, ana dilində yazmaq istəyir. Çünki yazqacım ana dilində güclü yaraqdır, dırnaq arası silahdır. Düşmana qarşı güclü yaraqdır. Ha, bəs onda sizə bir başqası gəlib, mənim əlimdəki başqası ola bilər. Kompüterimdən mən bunu açdım. Mən deyil, o kompüterdən açmışam, kompüterə baxıram indi. Yox. Çünki yazıqacım ana dilində düşmana qarşı güclü yaraqdır. Yaraq da silah demaqdır. Ola bilər, o versiyonunda var, bunda mənim indi götürdüyümdə bu yoxmuş. Tamam, iradiniz yoxdur. Bir ulusu ayırmaq istəyirsən isə dilindən, yetər o ulus dilini kəsəsən məktəbindən. Bu düşüncə yürüdülür İran-Fars dövlətindən. Dilini alsan əlindən, yadırqar mənliyindən, ümmətçilik əyitimi ayırar kimliyindən. Bunu mən biraz açıqlamam lazım. Ulus xalqa deyirlər. Bizim eski türkdə, Azərbaycan eski türkcəsində xalq ya millət ərəb sözüdür. Xalqa, Güney-Quzey Azərbaycanda xalq deyirlər. Əsas da ulusdur. Bir ulusu ayırmaq istəyirsən isə dilindən, nə edərsən? Həmin o işi ki, bugün İran dövləti eləyirdi. Yetər əbindən. Bu düşüncə yürüdülür. Yəni, ənzam verilir, bu aparılır İran-Fars dövlətindən, dilini alsan əlindən, yadırqar mənliyindən, yadırqar yəni özünü özünə biganələşdirər, uzaqlaşdırar mənliyindən, ümmətçilik eğitimi ayırar kimlikdən. Ümmətçilik, yəni müqəllid olmaq. Müqəllid də bildiyiniz kimi iradəsiz,
özünə güvəni, yəni etimadı olmayan, təslim olan insana deyirlər. Yəni ümmətçi bu gün ayətullahları, müştəhidləri nə desə, odur. Desə yox, qərarı gərək qəbul eləyək ki, qərarı. Niyə üçün müştəhidi deyir? Çünki iradəsiz bir insandır. O təslim olan bir insandır. Onun özünün öz etimadı, özünə güvəni yoxdur. Ona görə ümmətçilik əyitim, yəni təhsil. Təhsil ərəb sözüdür, yine bizim sözümüz deyil. Bu sözlüklər bizim əski Azərbaycan özlük sözlükləridir. Biz 100 ilin sürərzində bu sözlükləri işlətməmişik. Bizim suçumuz yoxdur bu sahədə, bu alanda. Çünki bizim kitabımız olmub, bizim yazarımız olmubdur. Yazarımızı qulağını tutublar, kəsiblə paplı zindanlarda saxlayıblar. Bu sahədə ehtiyac yoxdur bundan artıq söz deyəm. Dostlar, icazə buyurun, Elnar bəy. Dostlar, eşitdiniz kimi keçən günlərdə yazarlarımızın bir çoxu danışdılar. Dedilər ki, kitablar ki, türk dilində yazılıbdır. Yoxsa hətta fars dilində yazılıb, amma Azərbaycan və türk dili haqqında yazılıbdır. Onları sansur ediblər. O cümlədən, məsələn, deyiblər ki, Fazəri Təbriz ləhcəsində, yəni 100 il fars dilin türk dilinə soxandan sonra Təbrizdə radio televizyon nə cür danışır, ondan siz yazın. Ya məsələn, çoxlu kəlmələri siliblər, deyiblər bunları yazmayın. Məsələn, Azərbaycan sözünü deyiblər silib. O cümlədən, məsələn, Döktür Seyid Cavad Miri Minəx yazır ki, 150 neçəlik səfəlik bir kitab yazıbdır, ya 170 səfəlik bir kitab yazıbdır Şah İsmailin haqqında, Ərdəbilli Türk Şah İsmailin İrfan haqqında, siyasi düşüncəsi haqqında, onun haqqında bir kitab yazıbdır. Verib idari irşada, idari irşad onun deyib ki, 150 səfəsini sil, qalanını çap elə. Yəni 170 səfədən 20 səfəsi qalır, deyir ki, bu kitabın 150 səfəsi sansura gedir. Belə bir zamanda biz türk oxumamışıq. Vaqiyyət budur ki, biz fars oxumuşduq və fars yavaş-yavaş radio, televiziyonla, kitabla, ruznami ilə, məcəllə ilə, film ilə, sinami ilə, teatr ilə, müəllimlərlə, ustad danışıqlarının girib bizim beynimizə və biz bu günləri, yenə dünən misal verdim dostlar, İmam Cümənin sözünü yazdım dünənləri, Təbriz İmam Cüməsinin. Mən ciddi deyirəm, indiyəcən diqqət eləməzdim, qulaq asmazdım bu İranda, Təbrizdə ya Ərdəbildə danışanlara. Amma dünən bir qulaq astım, gördüm ki, adam fəqət bir kəlmə türkü deyir, cümlənin hamısı farsçadır. Bir kəlmə türkü deyir. Orada ona Təbriz türkçəsi deməzlər. Ona deyərlər ki, farsca içində bir kəlmə Təbriz türkçəsi var. Bu ondan ibarətdir. Bir istədim onu biləsiniz. Bir də ümmət məsələsi dostlar, din qavramıdır. O adamlar ki, hangi bir dinə inanırlarsa, fərq eləməz, hangi din olur, ideoloji olur, İslam baxışından ümmət hesab olunurlar. Ümmətçilik burada çox o dinə bağlı olmaq, ideoloji olmağa məncə gəlir. Eğitim məsələsini buyurlar. Yürümək, Elnar bəy, yürüdülür. Bu məçhuldur. Yəni, məçhul bir kəlmədir. Məlum deyil. İndi mənim ədəbiyyatım bağışlarsın, çox qədimidir. İndi bilmirəm, məlum, məçhul nə deyirlər İranda ya Azərbaycanda, onları bilmirəm. İndi bu yürüdü, bunun kökü nədir? Bu kəlmənin kökü nədir? Hardan gəlir? Baxın, bunu Türkiyədə yürütmək deyirlər. Azərbaycanda yürütmək deyirlər. Yürütmək o işi icra etmək. Sən əlində bir işin var, onu yürüdürsən. Sənin bir fabrikan vardı, o fabrikanı yürüdürsən. Yəni o işi əncam vermək. Qabağa parırsan. Yəni, yürümaqdan gəlir, yürümək həmən o yerimaqdan gəlir. Bəli. Yürüdür də, o işini yürüdür. Yəni, adam yürüyür. Tamam. Başın bu sahədə hər kəs istəsə dil sahəsində, ək sahəsində mən İsmət Zəki Əyyiboğlu Türkçə Əşkilər Sözlükü adında mən çoxları bunlardan almışam və yenə də başqa bir sözlə burada deməm lazımdır. Mən tək başına bu sözcüklərə malik olmamışam. Bəlkə bizim Güney Azərbaycanda Yaşar Elçixan ismində bir ədəbiyyatımız vardı. Mən illər bu Yaşar bəylə ədəbiyyat sahəsində düşüncə paylaşımım olubdur. Demə ola Yaşar Elçixan
grupu da vardı ve kanalı da vardı Telegram'da. Herkes aktarsa Dil Ocağı adında aktarıp bilmediklerini orada gidip yazılardan okuyup öğrenebilirdi. Benim bu kitabı bu seviyede yazmam iller boyu Yaşar Elçihan'la əlaqədar olmuşam ve neticesi bu olubdu. Bu şiiri ki okudum, yoldaşlar, hürmetli soydaşlarım, bu şiirin kökü nədir? Her şeyin gəbi əncizəsi olur. Mən niyə kitabın başında bu şiir yazmışam? Ayetullah Xameneyi ustanın mərkəzidə 1379-cu ilin Aban ayında gedir müsafirətə. Orada bir danışıq eləyir. Bu danışığı 1391-ci ilin, yəni Günəş ili 1391-ci il 7-ci ayın 22-sində Həmşəhri Ruznaməsi bir qıssa yazı Ayətullah Xameneyədən çap eləyir. Mən bunu Həmşəhri Ruznaməsindən, qazetəsindən çıxardım. Gəldim bu, indi oxuyacağım sizə. Bu yazının üstündə oturdum, çoxlu düşündüm. Acaba buna nə cavab vermək olurlar? Çox düşünəndən sonra bu şeiri ki sizə oxudum, bu yazının cavabıdır. Öz içimdə bu yarandı. Farsını oxuyum ya türküsünü oxuyum? Farsını oxuyum. Əgər yek millət ra əz tarixəş, əz quzəşdəş, əz fərhəngəş, əz şəxsiyyətiş, əz məfaxiri elmiyo, diniyo, siyasiyo, fərhəngiş cüda kərdən və əz yadəş bordən, zəbanəş rə əz ucirifdən, əlifbayəş rə əz ucirifdən, sabıqi fərhəngiş rə əz ucirifdən, in millət amadı xahəş şud ki, hər cədə mixahət bərsəriş biyavərən, in millət digər zan peydan nəmi konət, məcər inşi şəxsiyyət hay bərzəsliyi dər an zuhur konəndir. İn belara bərsəri bisyar yaz kişverha avurdan. Bir de ben icazı verirseniz bunu Türkçesinde, çünkü belki Azerbaycan'da bunu dinlerler, onların Türkçesinde bilsinler. Ayetullah Xameneyi Ustana Mərkəzi eyaletinde bir danışığında bu söhbətler eləyir. Bu Həmşəhri gazetesinden mən çıxarmışam. Deyir, eğer bir milletin öz tarixini, geçmişini, mədəniyyətini, kimliyini və öz görkəmli elmi, dini, siyasi və mədəni şəxsiyyətlərindən ayırıb unutdursalar, eyni zamanda onun dilini, əlifbasını, kitabını, ondan yaxud zamanla yaranmış kültürünü aldıqda bu millət başına gətiriləcək hər nəyə hazır olacaq. Bu millət daha canlanıb yaşaya bilməsi imkansızdır. Yalnız öz içindən görkəmli şəxsiyyətlərin çıxması şərti ilə bu faciəni bir çox ölkələrin başına gətirmişdilər. Mən Ayətullah Hüseyni Xameneyinin bu düşüncəsinin qarşısında o belə düşünürüm ya 14-lük ya 15-lük bir bəndidəki 5 misralıdır. O şeiri demək olar bir növ tərcümə yox, onun cevabını ya onun yazısını mən Türkçədə bu cür qoşma formasında, şeir formasında deyə millətimizə yazdım. Yəni bu havadan gəlmədi. Əngizəsi Xameneyinin bu yazısı oldu, mən bunu yazdım. Gözəl. Buyurun devam edək. Bəli, dilimizi qorumaq özümüzü, soyumuzu, vətənimizi, kimliyimizi qorumaqdır. Bugün dilimizi, vətənimizi mənimsəməsək, ayaq altında əzilib keçmişimiz, ötəyimiz də deyə bildik. Ötəkimiz, yəni tariximiz, soyumuz, ha belə gələcəyimiz yoxa çıxacaq. Öz uşaqları ilə farsa danışıb yazışanlar soylarına, vətənlərinə, kimliklərinə son qoyurlar.
Onlar Farsisinde Fars. Tamam, tamam. Bir dəqiqə bu paragrafı danışaq. Mən de bu paragrafda bir Newton'a müşkül görürəm. Bilmirəm sizin əlinizdə olanda da var ya. Qurtarmamışam. Özüm izahat verəcəyim. Ondan sonra sual edeyim. Onlar Farsisinde Fars, öz ulusu içinde de Türk sayılmayacaklar. Onlar özlerine daha özgeleşip eləcə də manqurt olmuşlar. Hörmətli soydaşlarımız, mən bu paragraf yazıda diqqət eləsəz, siz və və ya başqa Fars və Ərəbcə bağlayıcı görmürsünüz. Bağlayıcıların yerinə birinci virgüllər gəlir. Özümüzü, soyumuzu, ortalarına virgüllər, həmən o Farsda da deyir mən və to və un və işan və bu vələr gedibdir. Mən virgüllərlə onları eləyə bilirəm ki, o cümlədə yaraşdıram, o cümləni qurtaram. Lazım olan yerdə başqa bağlayıcılar ki, Azərbaycan öz türk bağlayıcılardır, onları işlədim. Onlar gəldikdə, onları da göstərəcəyim. Bir nümunəsini bu yazımda göstərim. Deyirəm, öz uşaqlarıyla, burada la bağlayıcıdır, farsca danışıb. La burada bağlayıcı yeri verir. Ona görə mənim yazılamda bu məsələ... Dostlar, uşaqlarıyla olur farsıqsa ba bətçə, ha yaş. O ba yerinə la biz işlədirik Türkçədə. Buyurun. Bu yazımda, çünki bunu öncədən mən izahat verməsəm, oxuyucu deyəcək ki, bu adamın savadı yox idi kitab yazıb deyib və burada bu niyə bağlayıcı yoxdur? Niyə? Diqqət eləsə, o cümlədə ki, lazımdır virgüllərlə gedir. Virgüllə sözləri bir-birindən ayırır. Yox, virgül olmayan yerdə indi oxuduqca o bağlayıcılar gələcək, mən onları sizə izahat verəcəyim. Buyurun. Hürufə rəbdən danışıb, dostlar. Bağlayıcı deyəndə farsca hürufə rəb deyirlər, ərəbcədəndir. Yəni kəlməni, cümləni, kəlmələri bir-birinə bağlır. Aynı mənanı daşırlar. İndi mən burada Eldar bəy, o İraq ki görürdüm, onu burada deyim, bu yaddaş gedirsiz yazın, mənim əlimdə olanda görürəm, bəlkə sizin əlinizdə görsənmir. O elə öz uşaqlarıyla o font çox cəlib font deyil, oxumağı zordur. Mən özüm çox diqqət elədim ki, bu lardır, la, nəmə nədə o cür yazıbdır, ədəd iştibah düşübdür. Sonra gördüm ki, la kəlməsi, hərfi işlənibdir. İki dənə hərf bir-birinə işlənibdir. Yaxçı deyil. Danışıb. O ıa diqqət eləsəz. Altında bir dənə elə bir ki, iki nüxtədir. Bir dənə a, i-di, nəmə nədə qoyulubdir. Əlbəttə, mən onu bilmirəm. Amma o da məni biraz çaşırdı ki, bu nədir? Çox gözəl. Baxın, n-dan sonra i yoxumuzdur. I-dir. Da-n-ı. Da-n-ı-ş-ı-b. Siz orada i qoysaz, danışıb olar. O iki nöqtə altında bunu Mənsur Nasir Mənzumi bizim dilçi ziyalımız İngiltərədə bu ortografını Nasir Mənzumi yaraldıbdır. Və onun yaxın yoldaşlarda Güneydə bu ortografını yaymaqdadırlar, yazmaqdadırlar. Bu ı ilə i-in fərqini göstərir. Siz İran icazə vermir ki, siz ı-yı özəl başqa format deyək. Digər ikisində y yazarsınız. İkisinin də aşağısında y iki dənə nöqtə qoyarsınız. Biz bu ı ilə y-yi ayırım deyə biz məcburuq o ı-yı iki dənə nöqtə bir-birinin aşağısındadır. O ı-dır. Gözəl, gözəl. İndi məsələn, mən bunu bilmirdim. Bunu öyrəndik ki, bu iki dana nöqtə bir-birinin altında olanda o, dostlar, deyirik, məsələn, qoft iki dana nöqtə qoyuruq, ha, biraz da arası olur. Burada arası yoxdur. Bir-birinə yapışır iki nöqtədir. O ı səzini, qız, danışıb, onun yerində işlədir. Ya, məsələn, indi burada soylarına, rına, o ı ki burada gəlir, yenə də onu o cür yazıb. Buna da toq. Orada yapışıbdır o bizə hərflərə. Amma soyları böyük ıyında altında, yiyin altında ki, iki dənə nöqtə görünür. İndi bu, o da böyük. Bu əlamət və bu əlamətlərə tay klaviyə deyirlər də, bu keyboard. Bu keyboardda var,
mı? Yoxsa o nədir tapıbsız bunları qoyubsuz? Ya nə hamı bunları istifadə edə bilər? Bunu hər kəs istəsə mən fondlar var. Mən eləyə bilərəm o fondları, onların yolluyam. Məndə o fondlar var. Onu Word-da öyrəşmək lazımdır. Word-da gedirsən yuxarıda o yerlər var ki, mən bütün almanca bula varımdır. Mən farsada bilmirəm Word-da o haralardır. O əlavə etdi, orada ki, gedirsən sağ tərəfdə deyirsən ki, bu sözü tapcınan ya bu sözü bunun yerini dəyişinən. Orada bir yer var ki, gedirsən deyirsən ki, bu hərfi əklərlə mənim keyboardumda, məsələn, etin üstünə, etin üstünə. Sən yazanda gedirsən onları, bu hürufların hamısını mən əkləmişəm keyboardda, o hərflər ki, onlar az işlənirlər. Əkləmişəm oraya, lazım olanda onu kontrolü tuturam, onu vururam, o istədiyim hərflər ki, ı-di, ö-di, ü-di, onları şeydə yazıram. Bunları öyrənmək rahat bir şeydir. Tamam, tamam. Bəli, indi keçirəm. Tamam, doktor, buradan özəl kəlmələrlə üzbəyiz olduq. Qorumaq, özümüz, soyumuz, kimliyimiz, bunlar vətənimiz, mənimsəmək. Dostlar, bu mənimsəmək sözü çox gözəldir. Yəni, özünə çıxmaq, mənim olmaq, mənim eləmək. Mən bir şeyi özümə çıxıram. Deyirəm ki, Azərbaycan mənimdir. Türk milləti mənimdir. Bunu mənimsirəm bunları. Yəni, özümə alıram. Malik olmaq, sahib olmaq. Əhsən. Ayaq altında əzmək. Baxın, dostlar, bu da çox gözəl kəlmələrdən biri budur. Ötəkimiz ya ötəyimiz. Bu da tarix. Məsələn, burada indi bir dənə parantezlə bunun arasında bir dənə şey istir, fasilə istir. Onları da gördüm. Gələcəyimiz. Dostlar, gələcək sözü, gələcəyimiz ya gələcəkimiz. Bu da şeydir. Çox cavab bir yerə toxundunuz. Bunu da izah edeyim burada. Siz güyün altında iki dənə nöqtə görürsünüz gələcəkimizdə. Baxın, burada iki dənə yedi gələcəyi, iki dənə yibibin altına gələn, yanına gələndə qabaqca bir dənə ə vardı. Gələcə, ə hərfi sədadardı. Sonra da yine yibibin dənə hərfi sədadardı. İki hərfi sədadarın, yəni səsli hərfin ortasında y güyə çevrilir. Güneydə, kuzeydə yox, güneydə, kuzeydə deyil gələcəyimiz. Amma bizim bu qayda qural hardan çıxıb bilmirəm. Gələcək, mən niyə o cüni altında iki nöqtə var? Bu onu göstərir ki, iki dənə səsli hərfin ortasında bu y-dır ki, çevrilibdir güyə. Bu normal güdə, çünki əvvəl başlanış güdə yumuşaq deyirlər buna. Deyirlər yumuşaq. Türkiyədə də bu da yumuşaq deyirlər. Yumuşaqdır. Bu biraz yumuşaq. Yəni fırlanır da, dəyişdirir. Ağızda o səsə görə dəyişir. Doğrudur. Təşəkkürlər. Təşəkkürlər. Deyirəm ki, oxucu diqqəti çəksin ki, nə cür yazılıb, niyə yazılıb. Neysə, keçək o sözünə dəgərdir. Mən baxım görüm, burada daha heç sözümüz yoxdur. Uluslara, dostlar, ulus sözü çox mühümdür. Ulus sözündən məncə kökündən gəlir. Türk sayılmayacaq. Sayılmayacaq, say sözündəndir, saymaq. Məncə belə gəlir, o cür deyilmi? Haradasız? Hə, saymır. Yəni, öz ulusu içində, yəni öz xalqı içində, öz milləti içində də Türk sayılmayacaq, onu Türk sayılmayacaq, deyək, bu qərəsidir. Öz qərəsi deyər bununla. O adamlar ki, deyək, Tehran'də qalıblar. Bir də sayılmaq istəyirdim, deyəm ki, sayılmaq gözəl, dostlar, gözəl bir şeydir. Məsələn, indi bunun yerinə hesab olmur işlədirlər. Hesab ərəbcə sözdür, saymaq, sayılmayacaq, sayılacaq, bunlar da Türkcə sözdürlər, aynı sözlərdən gəlir. Özgələşmək çox gözəldir. Hətta bu adda bir dənə kitabımız var. Şəhriyardan özgələşməyə belə bir şeydir. Məhəmməd Rəhmanifər cənabları yazıbdır. O da çox gözəl kitabdır. O da bu bağlayıcı ya huruf rəbdidən istifadə eləməyibdir. Fars huruf rəbdindən. Ərəb və Fars bağlayıcı harflərdən istifadə eləməyibdir. Özgələşmək, dostlar, çox gözəl bir şeydir. Özgə, yəni bicanə, xarici bir şey.
özgeleşmek yani özünden çıkıp başka birine benzemeye çalışmak ya öz başka biri olmak. Mesela çalışır Tehran lehçesinde Farsı danışmak. Ya sen istiyorsan Farsı danışmak. Bu o özgeleşmektir. Mesela ben aslında İngilizce'yi görmemiştim. Eldar Bey asla ve ebeda görmemiştim ki bir dana Fars 10 dana Türk'ün içinde çalışsa Türk'ü danışsa. Ama evet. Bir tane cemde 10 tane Türk ola, bir tane Fars ola, o 10 tane Türk bilmirəm niye çalışırlar, o bir tane Fars'ı razı salalar ve Fars'ı danışalar. Ona kilas bilmirəm ne çocuğu. Yani bizim zihniyetimiz çok ezeli. Maderim Türk, pederim Türk, ben Tehraniyim, ben İsfahaniyim. Eldar Bey, bir saat oldu biz buradayız. İstersin devam verək, hele buradan kalsın. Devam verir da o olmuyordu. Neyse biraz şefim sazdı, derman yemişim. Tamam tamam buyurun. Özüne değer ver. Değer yine E ve Y ortasında yine C gelipti. Değer olupti. Özüne değer ver. Yani değer ver. Yerinde sayıl. Farsa köle olma. Gözün as ayıl. Uşağa ver milli bilinç. Qal hayıl. Keçmişine, öz soyuna yovuşsun, varlığına, Türk halkına qovuşsun. Gözəl, gözəl. Burada deyirəm ki, uşağına ver milli bilinc. Bilinc yani şuur. Siz dünən şuur söhbətində söhbət edirdiniz. Şuuru isə milli şuur görüm nədir filan deyir. Bilinc idi bizim sözümüzdə. Şuur ərəb sözüdür. Milli bilinc yani milli şuur deyir, uşağa ver milli bilinc, qal hayıl, yani öz adet ənənəvi, öz dilivi, öz ötəyivi, yani tarixivi, öz varlığıvi, öz yazını, yani ədəbiyyatını uşağın öyrətkinə və baş üstündə durcunan, öz keçmişinə, öz soyuna, yani soy deyəndə öz cəddabadına, nəcat deyirlər farsçada. Öz nəcadına düşünsün, yovuşsun, varlığına, öz türk xalqına qovuşsun. Deməsin ki, mən bəxçə Tehranı, mən Tehran uşağıyam, atam, anam türkdür. Bunun aşağısında... Sizə, icazə buyurun, burada sizə mən bəzi kəlmələri deyim, zalifdir mənim üçün. Bu kəlmələr kitabı oxumaqdan mənzurumuz budur ki, bu kəlmələri öyrəşək, bu sözləri öyrəşək. Dəyər. Dostlar, indi yerinə çoxdan ərziş işlədir. Türkcə dəyər verir. Yəni, ərziş ver, qiymət ver, önəm ver. Bu, çox önəmli bir sözlü işlədir. Sayıl. Həmən say sözündəndir, genədə. Saymaq, yəni hesaba gəl. Hesaba gəl. Deyir ki, özüvə dəyər ver, özüvə qiymət ver. Yerində say. Yəni, olduğun yerində sənə şəxsiyyət sahibi, şəxsiyyət sahibi olsunlar. Yani ərziş qayrı olsunlar. Onu görə deyim, özüvə dəyər ver yerində sayıl. Yani sənin sayılını. Kölə, nökər, bərdə, əbd o mənada gəlir dostlar. Kölə olmaz. Gözün az ayıb. Qul, bəl. Qul olmaq. Qul olmaq. Qul da türkçədir dostlar. Qul da türkçədir. Ayıl, ayıl, ayılmaq kəlməsindəndir. Yuxudan ayıl, qəflətdən ayıl, o anlamı gəlir. Milli bilinc ustadımız tozik verdilər. Hayıl nə deməkdir burada? Hayıl olcunun. Yəni nə? Uşağın milli şuur ver. Baş üstə qal onu qorucunun. Hayıl sözü ərəbcədəndir yəni. Hayıl. Hayır olmak, özü ve hayır olcunun. Geysen bir yere, özü ve gördüm. Puşlu penah deyimler, puşlu penah olcunun, muvazib olcunun, dikkatli olcunun. Ərəbçi sözden gelir, tamam. Ərəbçi sözden hayır, oradan gelir. Geçmiş öz soyuna yovuşun. Yovuşmak hangi sözden gelir? Diyelim ki, geçmişine öz soyuna yovuşsun. Yani öz halkıyla özünü vifk versin. Yani aha. Öz halkına demesin ki, ay siz, ben babam Türk'üdür, ben Türk değilim. Öz nəcadıyla özünü yovuşun, yovuşun kökü nədir? Yovuşun kökü, bu sözün kökü nədir? Hardan gəlir? Yani, yovuşmaq. Əzilib bir şeyə qatışmaq anlamındadır.
həlli şodə hansısa deyirlər, ha, məsələn, şəkəri, duzu, suda həlli edirsən, o cür bir anlamı varmı? Bilirsiniz, qalıbdır o cümləyə ki, siz bunu işlədəcəksiniz. İndi mən başqa cümlədə yoxdur ki, onunla bunu tutuşduram. Burada deyirəm ki, öz nəcadığı ilə özünü vifqi verginin, onlara qarışının. O cür olur. Yəni, öz nəcadığın içində həll olur, özünün içində həll olur. Getmişə öz soyuna yoruş ilə varlıq, dostlar, varlıq çox gözəl sözdür. Bunu, burada mən bir dənə sual soruşum, Eldar bəy. Biz bunu varlıq bildiyiruz, varlıq, Ərdəbildə varlıq da deyirlər hətta. Bu nə cür olur, qıya çevrilir? İki dənə səsli hərfin ortasında qıdır, varlıq. Vəxti bir səssiz hərf iki dənə səsli hərfin ortasında gələndə o qı çevrilər qıqə olar. Varlıq, varlığına. Okey. Qovuşmaq, dostlar, o sözlərdən ki, mənə çox-çox calibdir, sevirəm, qovuşmaqdır, qovuşmaq. Məsələn, mən birini sevirəm, ona qovuşduram. Çox gözəldir. İllər boyu, məsələn, mən nənəmdən, vətəndən, dədəmdən, familindən, yerdimdən, yuvamdan ayrıyam. Məsələn, bir ittifaq düşək, qeydəm vətənə, qeydəm ailəmə, qeydəm... Bu qovuşmaq, o qovuşmaq. İki Azərbaycan bir olan. Qovuşda yüzlər, indi iki yüzlə yaxındır ki, bir-birindən qopubdur, qopub, qovuşda. Çox, buyurun, bu adam sözü. Dünən bunu elə bir istəyirdiniz, buyurası ki, niyə adam işlətmişəm? Çünki burada sən deyə bilərsən insan, amma mən çalışıram ərəb sözü, fars sözü, o yerlərdə ki, lazımdır çıxardam, amma siz görəcəsiniz, bəzi yerlərdə insan sözünü işlətmişəm. Çünki orada insan qoymayan da bizim toplumda, bugünkü gündə o alınmayacaqdır. Mən məcbur olaraq onu insan işlətmişəm. Amma burada deyəm, çünki adam, yəni çünki insan öz varlığını tanısa, özünə inansa, özünə dəyər versə, başını uca tutar, alçaqların aşağılaması ilə üzləşməz. Çox gözəl, çox gözəl. Varlıq sözü, dostlar, burada yenə də işləndi, varlıq. Varlıq həm mənəvidir, bizim, məsələn, şəxsiyyətimiz, ruhumuz, düşüncəmiz, bilincimiz bizim varlığımızdır. Həm də maddidir, yəni yerimiz var, evimiz var, maşınımız var, filanımız var. Bunlar deyir ki, varlıq olardı. Tanımaq sözü, tanımaq. Tanısa. Yox, bizim vətənimiz yox, biz vətənimizi tanımırıq. Biz vətənimizi tanısaq, vətənsevər olduq. Vətənsevər olmamışıq hələ. Vətən nə bizim? Vətən bizim varlığımızdır. Adət, ənənələr bizim varlığımızdır. Bizim Novruz bayramında Hacı Firuzumuz yoxdur. Başqa şeylərimiz vardır. Biz onları buraxmışıq toy düğünlərimizdə. Fars musiqisi ilə yaşayırıq. Yaşar. Varlıq, yəni çox şeylər varlıqdır. Bir milli, indi burada Eldar bəy çox gözəl qonuya barmaq bastı, dostlar. Varlıq iki cürədir. Bir fərdi, bireysəldir. Yəni tək nəfərə mənim varlığım, sənin varlığın, dədənənəmiz, ailə. Bir də milli varlıqlar var. Milli varlıq toplumdur. Ədəbiyyatdır, musiqidir, paltardır, rəsmi adət ənənələr ki, tarixdən gəlib bizə yetişibdir. Çoxlu şeylər bunlardan millidir. Meşədir, quşlardır, heyvanlardır, sudur, havadır. Bunlar hamısı torpaqdır, qumdur, daşdır. Bunlar hamısı bizim yollarımız, cığırlarımız. Bunlar hamısı bizim... Ya kitablar, dostlar, kitablar o zaman ki, yazıldı bir dənə kitab. Fərq eləməz ki, hangi zamanda yazılıbdır. O bizim milli varlığımız olur. Yəni, indi bu kitabı dostumuz neçə il bundan öncə, yazarımız buradadır, huzurları var, neçə il bundan öncə bu kitabı yazmaq. Amma bu kitab daha bunun deyil, düzdür bunun adınadır. Yəni, Eldar bəyin adında. Amma əslində bu bizim milli varlığımızdır. Bu bizim milli varlığımızdır. Məsələn, deyirəm, mən bu kitabı seçdiyimin illəti bu sözcüklərdir ki, bunun içində var. Məsələn, özünə inansa, baxın, inanmaq çox gözəldir. Məsələn, güvən sözü. Güvən sözü burada əlbəttə ayrı yerdə bəlkə olacaqdır. Özünə dəyər versə, cənə bu dəyər sözü gözəldir.
başın uca tutmaq, sərbolənd deyirlər ha, indi çox işlədilər Təbrizdə, radio, televizyon falan. Bu uca tutmaq, başın uca tutmaq, alçaqların, bu da gözəl sözdür. Alçaq, yəni pəst, aşağı, əskik. Bilirsiniz, alçaq normalda təpədir, dərədir, dərə alçaqdır, düzlüqdür, biraz üstlüqdür, düzlüqlə müqayisə edirik. Düzlüq dünyada dostlar, okyanuslarla hesab olun, okyanusların düzlüğü. O şey ki, bundan okyanusun suyundan üstədir, onlara üst deyirlər, o şey ki, ondan aşağıda ona alçaq deyirlər. Bu, torpaqdan alınan bir şeydir, insanlara da işlədirlər. Məsələn, rəvani olaraq deyirlər filan alçaq insandır. Yəni ki, məsələn, əskikdir, düz danışmır, yaxdı danışmır, yaxdı ədəbiyyatdan istifadə eləmir, ya ağzından pis sözlər çıxır, o şəkli də onu da işlədirir. Aşağılamaq nə demək dostlar? Aşağılaması, təhqir. Təhqir sözünün türkcəsi. Yəni, mən indi burada bunu doğrudan xəcalət çəkirəm, Eldar bəy ki, bəzən mən gəbi belə təhqir sözünün, hətta türkü yazında təhqir yazıram. O halda ki, aşağılayıcı, aşağılamaq, aşağı, bu gözəllikdə sözlərimiz vardır. Üzləşməz. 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 Çox, burada bu cümləni o qədər gözəl bağlayıcı verir ki, bir onların təhqirinə üzləşməz, üzbəyüz gəlməz, qabağına çıxmaz. Bəli, bu bir ləhzədə kompleksiyonu söyləyəm. Neysə, bilmirəm, başqa bir izahat istərsiz verim, amma mən bir izahatda burada yeri gəlmişəm verim. İnsəvar bəy, mən yazım, mən aşağıda da deyəcəyim o kim olduğumu. Mən yazımı dağdan bağdan yazmamışam. Mən duyğulu bir şair deyiləm. Özümü də şairlərə qatmıram və ədəbiyyatçılara da qatmıram. Bunu aşağıda deyəcəyim. Mənim yazılarım ümumiyyətdə milli sahədə, iqtisadi baxımdan, siyasi baxımdan, hüquqi baxımdan bu dörd elementin içində olan varlıqlardır. Mən bu çərçivədə yazılarımı yazmışam. Yəni, hər bir sətrin özünün bir anlamı vardır. Hər bir sətrin özü, müstəqil olaraq özü bir dünya məna daşıyır. O birisi sətrdən ayrı, özünün məxsus anlamı vardır. O da bu dörd dənə element dedim, siyasi, fəlsəfi, hüquqi, iqtisadi anlamlar. Yer var siyasidir, yer var İqtisadıdır, yer var hüququdır, yer var fəlsəfidir. Bu anlamının bu kitabı oxumaq lazımdır. Yəni, bu kitabı oxuyub, oxudum, 10 səhifə oxudum, qoydum kənara, mənə görə yox, oxumadım. Bu kitabı çeynəmək lazımdır. Bu, dostlar, mən bu özləşməyi bir də deyim, mənə çox cəlib gəlir, bu üzləşmək. Biz bunu işlətmirik, dostlar. Yəni, bilmirəm niyə? Üz sözünü işlədirik, üz-üzə durubdur, üzümə dirənir. Yəni, bunu çox yerdə işlədir. Amma niyə bunu, məsələn, üzləşmir? Yəni, qabağına çıxmır, qabağına durmur. Bu gözəl söz, gözəl söz. İstəyirsiniz bir paragraf da oxuyaq, yoxsa istəyirsiniz gedaq? Bunu yarımçılıq qoysam, o oxucu dinləyicilərə yarımçılıq olacaq. Buyurun, siz hara canıqlayabilirsiniz, oxuyun. Hara canıqlayabilirsiniz, oxuyun. Bugün çox uluslu İran adlanan ölkədə egemen olan Fars aşırı ulusallığı yəni dırnaqarası millətçiliyi, Azərbaycan Türk ulusu, yəni milləti, xalqı, dırnaqarası mən bunun hamısına izahat vermişəm ki, oxucular əziyyət çəkməsinlər. Başda olmaqla Fars olmayan uluslara öz qatı soyculuqla, yəni şovunisti, bərtəri tələbini, sömürgəçilik, yəni istimar müstəmirəçiliyini ötəyinə, yəni tarixinə dayanaraq. Yuxarıda vurguladığım kimi bu ulusları öz keçmişindən, kimliyindən, ha belə bütün ulusal, yəni milli varlığından uzaqlaşdırıb, var gücü ilə Fars ulusu içində əridib yox etməyə çalışır. Yəni, anlamı budur ki, Fars egemen, yəni hakimiyyət
Bugün çox uluslu, yəni çox millətli İran, çox millətli, multinasional bir məmləkətdir. Bunun içində türkü var, kürdü var, türkməni var, bəlucu var, loru var, ərəbi var, farsı var, nə? Çox uluslu İran adlanan ölkədə egemen olan fars, yəni hakimiyyətdə olan fars aşırı uluslarlığı, yəni ifratı millətçiliyi ki, fars özünü yüksək görür, bərtər görür, obisləri alçaq görür. Xüsusilə burada Azərbaycan türk ulusunu, yəni millət xalqını ki, başda olmaqla, yəni biz onlardan toxunluq, fars olmayan xalqları öz qatı, yəni çox ağır səviyyədə şovinistik və sömürkəçilik, yəni sömürür də bizim bütün yeraltı, yerüstü hər şeyimizi sömürüb götürür, aparır, Farsistanda işlədir. Və bizim uşaqlarımız da götürür, aparır, orada iş verir, 5-6 ildən sonra orada evlənir, uşaqlar olur, ondan sonra yavaş-yavaş asimil olur, Azərbaycançılıqdan çıxır. Yəni bu ulusal, bu uluslar, bu xalqları öz keçmişindən, yəni tarixindən, kimliyindən, ha belə bütün milli varlıqlarından da saydıq yuxarıda milli varlıqları, bunlar hamısından uzaqlaşdırıbdır və uzaqlaşdırır. Bütün var gücü ilə öz ulusu içində, öz milləti, fars mədəniyyəti içində, fars adət ənənələrinin içində əritməyə çalışır. Bunu da hər kəs görür gündə. Çox gözəl. İzlədə buyurun, burada bəzi kəlmələri mən üstündə parmaq qoyum, üstündə bir şey olsun. Uluslu dostlar, millətli, millət sözünə dedik deyirlər, türkcə sözdür. Ölkə, vətən, millət, torpaq. Çox gözəl. Əgəmən dostumuz da işarə elədi. Mən fikir edirəm ki, bu hansı dildən gəlir bu əgəmən? Türkçədə deyil məncə. Niyə? Bunlar türkçə sözüdür. Əgəmən hakimdə olar. Dostlar, o millət heç hakimdir və o qrup heç hakimdir. Dünya səviyyəsində olsa, məsələn, Amerika dünyada əgəməndir, yəni zorludur, güclüdür. Aşırı, çox gözəl sözdür. Bir dəqiqə durun. Əgəmənin əlifin üstündə bir dənə həmzə vardı. Bəli, bəli, bəli. O, ə mənasındadır. Üstünə lazım dərsən, onun üstündə bir dənə ə qoyasan. Əlifin üstündə həmzə olsa, o, ə mənasında başlayır. Aha, gözəl, gözəl. Mən deyə bir səfəni yetkətdim ki, onu gəşək görəm. Aşırı dostlar, çox gözəl sözdür. Biz niyə işlətmirik, bilmirəm. Aşırı ifrat, çox, yuxarı, bu aşırı ulusal, ulusal yer millətçi. Ulus, xalq, ulusallıq, millətçilik. Millətçilik, bəli. Azərbaycan türk ulusu ki, bunu da bildik, başda olmaqla fars olmayan uluslara öz qatı, qatı sözü gözəldir. Güclü, ya ağır, zorlu bu anlamdadır. Qatı. Biz bunu bilmirəm, niyə işlətmirik? Əlbəttə, zorlu, güclü bunları da işlədə bax. Soyculuq. Burada şovinist yazıb, amma soy nəcad olduğu üçün, irq olduğu üçün, irqıtı, nəcad pərəst. Soyculuq. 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 Yəni, hədə soyculuq olur da, mən nə tür dedim ki? Bəlkə də mən səhv alardım. Soyculuq deyil. Yəni, nəcad pərəsti, nəcad pərəstanə farslı desək. Bəli. Sümürcə. Dostlar, istəmar, müstəmirə bəhsləri türkcədə sümürcə deyilə somurmaqdandır. Məsələn, bir şey, uşaqlar o şokoladı qoyurlar ağzına somururlar ha. O, məsələn, somurmaqda oradan çıxır. Bir millət nəcad... Yox. İlginə fərqə, yox. Sömürür. Yəni, onu bütün varlığın sömürüb, çəkib, sorub aparır, sormaqdandır. Yox, sor sözündən deyil, sor, yəni bir şeyi istəmaq, o cür deyilmi? Deyil, baxın, fars egemənliyi bugün gəlib, bizim yeraltı mədənlərimizi, qızıllarımızı, misi süncünü sömürüb götürür aparır, silib, süpürüb götürür aparır. Yəni, o da o mənada, bəli, doğrusu o da. İndi burada tazalıq
ola ki, mən məsələn eşitməmişdim buracan. Tarix sözünə, ya keçmiş sözünə, yerinə, ötəyinə, ötək, ya ötəyinə deyə yazıblar. Bu çox cəlib bir şeydir. Yəni, birinci dəfədir mən bunu eşitirəm, dostlar. Tarix sözü yerinə, ötəyinə, ya ötək. Hə, ötək sözündən gəlir. Ötmək, ötüş, ötmüş. Öyle bir söz mü? Sizin telefonunuz bilmem, zenci gelir ya ne olur, qət olur. Arasında bilmem niye qət olur. Bəh. Neyse, ötək tarix, ötək cinəçin, orada iki dənə səsli hərf vardı. O cilə sönür, ötək olur, ötək cinə. Yani istəyirəm bunun için, bu ötə sözün ki yazmışsınız, ötək keçmiş, ötəyə dönmək. Bu oradan gəlir, yoxsa çəlmənin kökü nədir? Baxın, ötüb də ötmək, yəni keçmiş. Ötüb keçmiş, düzdür, tamam, ötüş, hə, ötəyinə, tamam. Gözəl tərkib, gözəl kəlmə. Dayanmaq, dostlar, burada var dayanaraq, dayanmaq, gözəl sözdür. Yuxarıda, yuxarı sözü, bağla sözü işlədirik biz təəssüflə. Vurğulamaq, yadıva gətirim, xatırlatdım, yadavəli kərdəm. Yavada, çox gözəl, vurğuladığım. Kimi, bu toxunmaq da demək olar. Qalıbdır, harada vurğuladım, harada toxundum. Bəl. İkisini eyni anlamdadır, amma qalıb cümlə ilə cümlənin fərqini. Bəli, keçmişində, keçmiş sözü, dostlar, gözəl işlənibdir. Bütün uzaqlaşmaq. Dostlar, görün, nə gözəl kəlmə düzəlir. Yəni, uzaqlaşdırıb, gözəl. Gözəl, yəni, mütəddi deyirlər, bilməm, təddi deyirlər, mütəddi belə bir şeydir. Əriyib getmək, baxın, bu da çox mühümdür. Ərimək, dostlar, əridib. Bir ərimək var, bir də əridib, əritmək var. Yəni, ayrısı, məsələn, mən deyirəm ki, quzu verirəm, deyirəm, buna farqı orada ərisin. Verirəm əridələr. Bu da şeydir, əridib yox etməyə çalışır. Əritmək çox gözəldir burada. Yəni, yavaş-yavaş, məsələn, Güney Azərbaycanlılar farslaşırlar. Yəni, Azərbaycançılıq əriyir də, azalır. Gedir aradan getməğə tərəf. İstəyirsiniz, devam edin. Bəli. Maraqlısı, İran İslam yönətiminin dinsel, yəni dini, yönetiminin, yani müdiriyetinin, yönetmek, müdiriyet etmek, idare etmek. Yönetiminin, İslam yönetiminin dinsel, yani insan idare, İslam idare, İran İslam da Cumhurusunu koymuşam kenara, İran İslam idareçiliğinin, dövlətçiliğinin dinsel, yani dini, eləcə də yönetkisel. Yönetki siyaset olur, yönetkisel siyasi olur. Yönetkisel önderi, yani rehberi, Ali Hüseyni Xameneyi bu danılmaz gerçekleri dilə gətirərək, harada dilə gətirir? Size bir parçasını okudum Xameneyinin sözünü, hatırınızda olsa. Gəlmə. Ərəkçdə oxumuşdu, bu yazı ona xitabən bu yazı yazılır. Mən o bir paragraf yazıdan mən içim qeynədi, mən bunları hamısını o Xameneyinin bir sözünə yazıram. Maraqlısı, yəni cari təbəkkür faslar deyirlər. Maraqlısı, İran İslam idarəçiliyinin, dövlətçiliyinin, yəni yönətiminin, eləcə də, yəni həmçinin yönətkisəl siyasi önləri Seyid Əli Hüseyni Xameneyi bu danılmaz gerçəkləri dilə gətirərək Fars ulusunu çox qatı biçimdə belə bir çətin durumlara qarşı ayaqda olmaları üçün dönə-dönə uyarması ilgincidir. Mən burada özüm mənəliyim bunu. İstəyirəm deyəm ki, çox cəlibdir ki, İran İslam idarəçiliyinin başda gedən önləri Seyid Əli Hüseyni Xameneyi bu danılmaz gerçəkləri ki, yuxarıda özü dedi, Fars ulusuna çox qatı biçimdə, çox ciddi surətdə onları bu çətin durumlarda ayaqda qalmasına onlara diqqət göstərib və dönə-dönə
onlara uyarmasını, yani dikkat göstermesini. Yine ilginç burada maraqlıdır. Ama ilgincin yine burada eyni maraqlı mənası verir. Ama iki tane sözdür. Eləmək olmaz bunlar bir-birindən ayırasan. Təqribən eyni anlamlıdır. Ama nəzür deyim, o Türk yazınında, ədəbiyyatında bu cür daha gözəl görünür. Yani ben burada bu yazım %100 de olmasa %99% çalışmışam Öztürk, Azərbaycan Öztürk Türkçəsində cümlələrimi qurur. Öztürk ne demektir? Azərbaycanın öz özgür, yani öz özgür azaddır, özgür azad olmak. Yani Azərbaycanın var olduğu Türkçəsi sayılır. Yani bu eşikten girmiyor buna. Çünkü deyirlər ki, Azərbaycan, bilmiyorum, Muğullar geldi bizi, Türkçelerde filan. Yok, biz özgür, azad bir millet idik. Bizim öz varlıklarımızı. Ben burada təkid edirəm ki, biz azad bir millet idik ve özümüzün varlıklarımız vardı. O cümleden bizim danışıqlarımız, bizim sözcüklerimiz. Burada çok təkid edirəm ben. Ona dayanırım. Əgər şey olsa, bu buradan elə qoyaq qalsın, yəni bu maraqlı sözündən ki oxuduq, bu sabahları əgər ya hər gələn gün, hansı gün eləyə bilsaq, gəlsaq, buradan devam edərik, o maraqlı sözündən devam edərik. Mən fəqət buradan ki oxuduq, buradan bir neçə kəlmənin üstünə barmaq qoyum. Bir də bir, normalda mən bunu indi 2006'dan 7'den tənqid edirəm, təəssüfən heç kəs eşitmir. Onu da bir dilə gətirim. Maraqlı dostlar, gözəl sözdür. Maraqlı, təəccübavər, təəccübəngiz, maraq görsədir. Çox gözəldir. Yönetim, dedik ki, idarə sistemi, idarə. Bu səl sözüdür, nə dedim, səldir, saldır. Bunlar kəlmənin sonuna gəlir. Ək olur, əlavə olur. Ək demək, yəni əlavə olur. Bu ək olandan sonra dini onu bir sistemə çevirir. Bu səl ya sal sözü gələndə sistemə çevirir. Dinsel, yəni din üstündə olan bir şey, sistem. Yönetici dostlar, burada dostumuz özü, yazar, möhtərəm saygın yazarımız, özü dırnaq arasında parantez siyasi yazıldı. Yəni üstdəki yönetimlə bu yönetici, İkisi aynı kəlmədəndir, yoxsa fərqli kəlmədilər? Əlbəttə orada mim var, burada ki var, ona görə şəkillənir. O yönetməkdir, bu yöntəki. Yöntəki, yön sözündən gəlir. Yəni cəhətsən. Sağ olun. Öldər dostlar. Yön vermək, cəhət vermək. Siyasi nədir? Sən deyirsən ki, mən siyasi bir faalam. Yəni mən yaşamımda istəyirəm varlıqları başqa bir cəhətə yönlədəm. Yəni öz Azərbaycan mənafi üzərində mən istəyirəm bu cəhətdə yönlədəm. İqtisadı Azərbaycanda qoyam, Farsistanda qoymayam. Burada yönləndirməkdir. Yöntəksəl olur. Amma yönətimlə fərqlidir. Öndər dostlar, ön sözündən gəlir. Yəni qabaq, farslı celo deyirlər. Gözəl söz. Öndər də olur. O adam ki, öndədir. Qabaqda gedir. Ona deyirik öndər. Danılmaz. Çox gözəl sözlər var Türkçədə. Gərçək. Bu da gözəl kəlmədir. Yəni, vaqi, həqiqi, gərçək. Gətirmək. Dilə gətirmək. Gözəl söz. Biçim. Qatı biçimdə. Biçim bu. Dostlar, çox gözəl bir sözdür. Yəni, bax, düşsənin hansı gözü gözəl deyil ki, adam mətnidə oxuduqca keyf edir. Bitimdə, yəni o formuda, şəkildə, formu çok, şəkil. Çox ciddi şəkildə. Bəli. Burada form, şəkil o anlamda verir. Çətin sözü, çətin. Əvəzim ki, zor falan, çətin gözəl. Çətin durumlarda, çətin mövqeyyətlərdə. Durum yəni mövqeyyət.
uyarmaq. Uyarmaq, yəni ağah eləmək, ayırtmaq, xoşlar vermək. Bəli. Diqqətini cəlb eləmək, diqqət vermək, diqqət göstərmək. İlginc. Burada ilgincidir, yoxsa ilginc? İlgincidir. Hə, ilginc. İlginc, ilgi çəkən bir şey. İlgi, yəni marağı, əlaqəni, təvəccühü cəlb edən bir şey, çəkən bir şey. Diqqətini cəlb edir. Yəni... Çəkən. İndi... Cəlb edir. Eldar bəy, mənim 2006'dan ki, Türk ədəbiyyatını başladım oxumaq, xüsusən Amerikanın Radio Fərdanın yanında bir dana da Azərbaycan səsi var. O, Czech Republic'də olur. Free Europe radiosunun. Orada işləməyə başladım. Orada başladım bunları Ərəb əlifbasına və Latin əlifbasına Türkçə yazmağa xəbər filan. Onların istəyirəm ülkü götürəm o radiodan, radioda yazdıqları forməti mən də yazam. Gördüm bir dənə cümlə, güzəllə bir paragraf. Sonra baxdım, gördüm elə internetdə də hər kəs yazır. Cümləni başdır, paragraf harada qutarsa, cümləni orada qutarır. Yəni, adam oxuyur, nəfəs çəkir vəsətdə, bir də oxuyur, bir də nəfəs çəkir, bir də oxuyur, bir də nəfəs çəkir, axıra yetişmir, yaddan çıxır ki, vəsətdə nə oldu? İndi, burada da mən diqqət edirəm, cümlənin formunu dəyişdirsəz, iki dənə, bəli. Sadə cümlə çıxar burada, sadə cümlə çıxar, hərəsinin müstəqil mənası olar, Seyid Əli Xameneyi belə dedi, danışmaz bir gəlçəki belə oldu, nə bilim, qatı biçimdə də belə oldu. Yəni, çox gözəl şey çıxar. Mənzurum budur ki, yəni, mən sizin burada yazılarınıza yenə baxıram, müqəddəmələ, əvvəldən buracan, əlan, deyim də, əlan bunu deyə-deyə, ərz edə-deyə baxıram, görürəm ki, 4-5 dənə paragrafa baxdım. Cəlib ki, 5 paragrafın 5-dində hərəsi bir cümlədir. Nədən Azərbaycan ədəbiyyatında çalışırlar ki, şey döyürük kimi yazılır? Hətta bunu bəyaniyyələrdə də görürəm, məsələn, siyasi təşkilatlar bəyaniyyə verirlər. Azərbaycan siyasi təşkilatlarını deyirəm, o birisi Azərbaycanın siyasi təşkilatlarını, yəni Quzeyin təşkilatlarını oxumamdır. Güney Azərbaycanın siyasi təşkilatı bəyaniyyə yazırlar, düşüncələrini istəyirlər, bir şeyə bildirələr. Cümlə görürsünüz ki, 20 sətir, 25 sətir, 10 sətir, 9 sətir, bir dənə cümlə 9 sətir, yəni... Məsələn, buna bir dənə kompüter istəyir ki, kəlmələri bir-bir hifz edir, bunları bir-birinə bağlayır, axırda nəticə alır ki, bu bir cümlədir ya, bunun içində 10 dənə cümlə var. Nədən qısa yazmırıq? Nədən, yəni, doğrudan desəm, o, nədir o, məşdibat. Məşdibat dövrəsinin ədəbiyyatı ilə yazılır. Nədən belə yazılır? Baxın, biz Türk ədəbiyyatı ilə böyüməmişik. Biz Fars ədəbiyyatdan yararlanmışıq. İndi bu yaşda gəlib Türk ədəbiyyatının qramatikasını öyrənməmiş. Mən Türk qramatikasını öyrənməmişəm. Heç bir kitab yəni önümdə olmadı da oxuyam. Mən bunu yalnız qazetələri, kitabları oxuduqda özüm bu səviyyəyə gətirib çıxartmışam. Mən nə Türk dilində məktəbə getmişəm, heç birinə üniversitəsinə getmişəm. Bu mənim öz yaradıcılığımdır. Çün iki şeyin ortasında qalmışıq. Bu bir. Bir də bu yazını İnsafər bəy, mən fikirləmirəm. Hətta bir o çox güclü bir yazarda bu yazını eləyə bilər keçik-keçik cümlələrdə doğruya. Əgər doğrasa bu yazı buradan oxumuşuq iki səfə, üç səfə gət çox olaq. Mən qıssatmışam. Bunların əlbəttə ki, qıssatmaq olar. Yəni, mən ədəbiyyatda, Türk ədəbiyyatında əlim o qədər yoxdur. Amma, məsələn, bunu cümlələrə bölüb qıssada yazmaq olar. Sadəcə, bəzi kəlmələrin yerin, qabaqdalı qabaq eləməqdən o cümlələr. Yəni, cümlələr beləsi qıssalar. Lazım deyə hətmən ayrıca olsun. Çox, hər halda, istədim bunu deyəm ki, yəni, biraz uzundur düzün axtarsaz. Mən özümü deyirəm. Mən o birislərdən işim yox. Mən bu cür uzun mətnləri oxuyandı, əvvələn tez yoruluram, bunu mən deyim. Yəni, siz məni ülkə alındı, yəni deyin ki, mənim bir dənə savadsız Türk vətəndaşım var, İnsafəli Hidayət adında.
Bu adam çox rahatca deyir ki, mən də o birisilərə tay, hətta İranda 40 milyon türk olsa, onun 39 milyonundan türkçədə savadım çoxdur. Yəni 39 milyonun savadları yoxdur türkçədə, yəni oxumurlar, yazmırlar. Amma biz kitabı onlar üçün yazırıq, əgər baş gərək elə yazaq ki, onlar yorulmayalar, qısa cümlələrlə rahat bizim mənzurumuzu düşünələr. Bu təhsizə deyil ha. Tamam yazarlarımız mütəəssifənə bu cürdülər dedim. O cümlədən hətta dünən baxırdım. Bu 5-6 ilə təşkilat yığışıblar, bir cələsə qoyublar film Almanda. Bir bəyaniyə veriblər. O bəyaniyə də baxsaq 3 paragrafdan ibarətdir. Mən cavabını verim bu sorunu. Buyurun, buyurun. İnsaf Ərbəy, biz məktəb dövrəsində heç bir zaman bizi yazmağa məcbur eləməkdir. Bizə inşa deyərdir, gətirərdik evdə böyük qardaşımız yazardı. Bizi klasda tərbiyə eləməkdir. Bu sözü niyə deyirəm? Çünki evdə öz uşaqlarımı məktəblərinə getdiyində baxıram, görürüm ki, 4-cü sinifdə, 5-ci sinifdə bunlara proje verirlər ki, gedib evdə proje yazacaqsınız, 4 səhifə, 5 səhifə ən azı özü seçəcəksinə. Gəlib klasda onu klasdakının hamısına siz bu projəni anladacaqsınız. Qardaş, biz 12-ci sinifəcən bu döyüləri görməmişik. Danışqada və da yoxdur. Danışqada da yoxdur. Onun dışında, dünən mənim qızım, onun 10 yaşının adı 5-ci sinifə gedir. Məktub şey veriblər ki, gərək bir tanışlarınıza bir məktub yazasınız. Yoldaşlarınız, məsələn, diplom məktəbdə bu adam, uşaq, o birisi uşağa ad veriblər də, Həsən Hüseynə, Hüseyn, bilməm, Əliyə, bucu-bucu məktub yazacaqsa, apacaqsa, posta salacaqsa, bunun postun üstündə paketin firistənləsi, girənləsi gərək doğru düzgün ola, paketin təmri hara yapışdırılacaqdır. Ona öyrədir ki, məktub nəzr yazılır. Onun dışında məktubu nəzr başlayırlar, titri nəzr olar, nə formatda yazarlar, ondan sonra geçirlər, mətni nəzr yazarlar, nəzr sağollaşarlar. Bunu 4-cü, 5-ci sinifdən öyrədirlər. Qardaş, bunlar bizi harada öyrədir? Biz öyrədirik. Biz özümüz özümüzü gəlişdirmişik, bizim məktəbdə gəlişdirməklər. Doğrudur. Zəifimiz var. Bu zəifimizi bizim nəslimiz məcburdur həml eləsin özüylə yəni daşısın. Gələcək nəslimiz, əgər o yerə yetişdik ki, dövlətimiz quruldu, bəlkə o dövrdə bu məmləkətlər kimi məktəblər açılsın ki, bizi uşaqlıqdan tərbiyə verilsin. Burada doğru düzgün uşaqlara, bilmirəm indi Kanadada nəzurdur, burada doğru düzgün uşaqlara tərbiyə edirlər. Doğrudur. Burada da ocudur. Hər halda təşəkkür edirəm, Eldar bəy. Bu günləri birinci gün sizi gördük. Bir saat yarımdır buradasınız. Huzurunuz var. Mən də bundan izafi özümə cəsarət vermirəm, cənabınızı saxlayam. Sabahları 3-cü səfərin əvvəlindən başlayarıq. Devam edərik ömür olsa, sağlığına, sələmətliyini. Oldu. Çox sevindim sizi gördüm. Var olun, sağ olun. Mən də təşəkkür edirəm. Gerçəkdən bu qədər özünüzə zəhmət verib, yəni bu kitabı yaymaqda bu qədər çalışırsınız. Yəni bunun dəyəri, qiyməti çox yuxarıdır. Sağ olun, var olun. Gecəz xeyirə qalsın. Allahın əmanında görüşərik. Sağ olun. Əziz və qədər dostlar, sağ olun. Gecəz xeyirə qalsın. Sabahları eyni zamanda Təbriz vaxtı ilə axşam saat 9:30-da xidmət edəcəyik. Gecəz xeyirə qalsın. Hələlik. Sağ olun.